n plus 3'te 12 kesri düzgün olmayan kesir olarsa n'in bütün mümkün natural qiymətlərinin cəmini tap. Düzgün olmayan kesir odur ki, sürət məxrəcdən böyük və ya bərabər olmalıdır. Onda belə çıxır ki, n plus 3 məxrəc kiçik bərabər olmalıdır 12'den. Yəni sürətdəki ifadə məxrəcdəkindən böyük bərabər olmalıdır. Burada alırıq ki, n kiçik bərabərdir 9. Deməli, n 9'dan kiçik və ya bərabər natural ədədlər ola bilər. O ədədlər də 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Bu ədədlərin cəmi soruşulur. Bu ədədlərdə qısa belə yaza bilərik ki, cəmi belə hesablaya bilərik. 9'u 10'a vurub, 1 artığına vurub, 2'ye bölə bilərik. Və yəni 45. Deməli, bu sualın cavabı C bəndidir.